Balakar rayonu Qazmiyə kəndində satça həyətyanı ev çıxarılır. Torpağı 6 sotdur. Qazı, işığı, suyu, kanalizasiyası. İştək aldadır. Magistral yoldan təxminən bir 300-350 metr aralı bir məsafədə yerləşir. Həyətdəki ay yolusu. Toyoq ini. Ambar kimi istifadə olunur. Hər tərəfdən dəmir şifrilə zavar alınmışdır. Yer səviyyəsindən 4 pilləkən yuxarıda tikilmişdir. Girəcəkdə geniş qonaq otağıdır. Sağ tərəfdə mətbəxtdir. Hamamı ayaq yolusu. Yerə mıxlaq vurulmuşdur. Yataq otağı. Otaqlar birbaşa qonaq otağına çıxır. İkinci yataq otağı. Evin girişində sağ tərəfdə mətbəxtdir. Gördüyünüz ayaq yolusu hamamıdır. İki dənə yataq otağıdır və geniş qonaq otağıdır. Qupçalıdır. Birbaşa notarial qaydada alqı satqı edərək gün ərzində evi əldə edə bilərsiniz. Qiyməti 32 min manata təklif olunur. Real alış şərti ilə yaxınlaşsanız qiymətdə endirim olacaqdır.